Elmira Hanım, Sağ olun. bugün diyorsan serginin iştirakçısı. Hatay Sənət Mərkəzində. Necə adlanır sərgiyi? Sevgi Gənclərin Gözü ilə adlanır. İha və Parizənin xatirəsinə həsr olunub, onların sevgisinə həsr olunmuş sərgidir. Yaxşı, necə oldu ki, bu sərgidə iştirak edirsiniz? Dəvət edirlər ya necə? Yox, təsadüf alındı. İnternet səhifələrinin birində gördüm sərgini, təsadüfən alındı. Hə, elan, yaxşı. İlanlardan gördüm, qoş oldum. Məsələn, heç qoşulmaq işim yox idi, nəsə bir təsadüf alındı. Təzə çəkmişdim Nəşəşri, təsadüfdən elanı da gördüm, dedim qoşulum. Yaxşı, yaxşı. Elmir xanım, bizim jurnal Tanış Olaq jurnalı adlanır. Odur ki, özünüz haqqında bir balaca məlumat versəz, çox yaxşı olar. Özüm Bakı Dövləti bu il bitirirəm. Coğrafiya fakültəsini bitirirəm, 20 yaşım var. Rəssamlığı çox sevirəm, çox həvəsim var. Ən çox sevdiyim zahərdə hobbi kimi həmişə rəsmi təşkil edirəm. Profesional deyiləm. Başa düşdüm. Amma ki, bu sahədə, necə deyərlər, fəaliyyət göstərmək istəyir. Arzu var. Ola bilər, bəlkə təkcə qrup sərgilərində yox, bəlkə pərdi sərgidə də iştirak eləmək istəyir. Amma pərdi sərgi üçün işlər yığmaq lazımdır, elə də? Elədir. Var? Var, özüm üçün indi çəkirəm, qoyuram. Hər cə mən... Bir balaca otağa doldurmaq üçün kifayət eləyər. Yaxadır, əzəbəyəm. Hə, işləmək lazımdır. İşləmək, biraz da pəmbəliyim var. Onlar indi hava ilə əlaqədar, yaşla əlaqədar, cürbədür şeylərlə əlaqədar olan şeydir. Məqsədim o da gənc rəssam adını almaqdır. İnşallah çala bilərəm. Çox ümid edirəm ona. Belə, başqa nə maraqlıdır? Öz coğrafiya? Coğrafiyanı düzündüyüm ki, sevmədiyim bir ixtisasda sevmədən oxuyuram. Anamın arzusudur, o da coğrafiyam. Özümün arzum isə rəssamın magistratura məsələsi necə? Magistraturaya genel imtihan verəcəm. Bu ilə hazırlaşıram. Yaxşı. Bu istirahət edirəm. Həm də şəkil çəkmək falan bu sayədə özümü biraz genişlətmək istəyirəm. Ona görə. Çox sağ olun Elmira xanım, sizə uğurlar. Çox sağ olun, təşəkkür edəməndəsiniz.